Rusya ve Ukrayna arasında şiddetli müharibə devam edir. Bir sıra ölkələr Ukraynaya silah ve hərbi texnika dəstəyi də göstərir. Müharibənin ilk günlərində isə ABŞ, Avropa İttifaqı ve bir çox ölkələr Rusiyaya bir sıra sert sanksiyalar tətbiq etdilər. Fakat Gürcüstan hökuməti isə konkret olarak bəyan etdi ki, biz bu sanksiyalara qoşulmayacağıq. Təbii bundan sonra müxalifət ve vətəndaşların etiraz aksiyaları başladı. Ve siz de Gürcüstan Rusiyaya karşı sanksiyalara qoşulmalıydı mı? Bu barədə əhali nə düşünür? Siz də Gürcüstan Rusiyaya qarşı sanksiyalara qoşulmalıydı mı? Xeyr. Qadağa qoymalıdır. Gürcüstan devləti də necə bir Ukrayna devlətinin bir tayıdır. Ya sənə lazım idi Donetsk tutdun, sənə lazım idi Luganskı tutdun, sənə lazım idi Kırım tutdun. Və bu Xarkovda nə işin var, Kiyevdə nə işin var? Kartola, onda şəhər TV-da tuara Rusiyat hiç inağında ki sanksiya yapsın. Davut Silevlət. Böyle var yani şu Rusiyat hiç inağında ki Davut Silevlət. Xeyr. Siz de Gürcüstan Rusya'ya karşı sanksiyalara koşulmalıydı mı? Hayır. Bizim ahali deyince ahali değil. Sabah olabilsin ki, ben öz fikrimi derim. Sabah olabilsin ki, Ukrayna'dan özünü çövürdü bari. Ya, tabii, koşulmalıydı. Rusya cinayetkar ülke Rusya. Ona göre ki, günahsız Ukrayna'nın üstüne hücuma geçirdi. En zamanda Gürcistan'ın torpaqları Abxaziya, Cənub Osetiya torpaqlarını işgal edildi. Elbette koşulasıydı. Niye koşulmasın ki? Biz demokratiya gidiyoruz. Koşulmalıydı. Siz de Gürcüstan Rusya'ya karşı sanksiyalara koşulmalıydı. Yok, məsləhət görmürüm. Ona göre ki, Rusya bizim canımızdır, ciyarımızdır. Kim ne desə de. Yəqin ki. Ruslar da bize göre yaxşıdır. Gürcüstan Rusya'ya qadağa qoyasıydı ki, niye bu işi bilirdi? Sanksiyalar koşulmağa koşulmalıydı. Ama düz eləmədilər. O sanksiyalara da koşulmalıdır. Rusya heç kimə hələ heç bir yaxşı iş vəd eləməyib, eləməyəcək də. Xeyr. Bana. Kibəsəsin olmalıdır da dava. Sanksiyaların qoşulmağa qoşulmalıydı. Siz də Gürcüstan Rusiyaya qarşı sanksiyalara qoşulmalıydı mı? Əlbəttə qoşulmalıydı. Ara. Yox. Niye koşulsun ki? Ne işi var ki Gürcistan'ın öyle karşı yılların işi? Gürcistan Rusya yok bence. Ben gönü o. Yok. Ben deyirim ki he. Yok. Yok. Ne görüyorsunuz? Ekonomik olarak çok zayıftı Gürcistan'ın. Rusya'dan geliyor bu produkt. Yok. Elbette koşulmalı. Hayır, koşulmalı. Mütlak, mütlak. Ancak Rusya bu vaziyette bütün dünya protiv Rusya'yı kalkıp ama Gürcistan neutralitet götürür. Gerek Gürcistan koşulmalı. Qaribaşvili hiç de düzgün hareket edilmez. Mütləq koşulmalı Gürcistan'da. Bu səhv bir gedişdir Gürcistan'ın bugünkü rəhbəri. Xalqla bir yerdə döy. Xalq Ukraynanın tərəfindədir, ama rəhbəri tərəfində döy. Koşulmalı döy, haradan koşulmalı? Beləliklə, Gürcistan rəhbərləri Gürcistan'ın Rusiyaya sanksiyanı tətbiq etməsini ancaq öz ölkəmizə zərər verəcəyini bəyan edirlər.